Bizim dövrümüzdə, Sovetin dövründə bu qədər həssaslıq yox idi. Yəqin ki, bu fikirləri, bu sözləri eşitmisiniz nənələrdən, babalardan. Bunun səbəbi hazırki dövrümüzdə olan qidalarda olan mutasiyalardır və ya ətraf mühitin çirklənməsi, istər karbonun çoxalması və s. və ilaxı çox səbəb saymaq olar. Başlıca səbəb isə uşaqların təbiətlə bağlarının qopmasıdır ki, bizim dövrümüzdə uşaqlar ağaca dırmanırdı, uşaqlar sosial şəkildə oynayırdı, yıxılırdı, qalxırdı, yenə yıxılırdı və çirklənirdi, ayaqyalın gəzirdi və s. və ilaxır. Uşaqlar təbiətə daha da bağlı idi, daha da sosiallaşırdılar, emosional bağlar daha da möhkəm idi. Amma hazırki dövrümüzdə emosional bağlar da qopub, asosiallıq kifayət qədər irəliləyibdir və uşaqlar, nəinki uşaqlar, insanlar cəmiyyət içində təkamül edən varlıq olduğu üçün hazırki dövrümüzdə bu qədər problem var.